Vəfa Nüsrət qızı Fətullayeva 1945-ci il avqustun 25-də xalq artisti aktrisa Hökümə Qurbanovanın və rəssam Nüsrət Fətullayevin ailəsində doğulub. Atası Nüsrət Fətullayev Azərbaycan teatr tarixinə ən yaxşı rəssamlardan biri kimi düşüb. Bütün həyatını Milli Dram Teatrında səhnələşdirilmiş əsərlərin tərtibatına əsr edib. Əmisi Fatih Fətullayevi tamaşaçılar Ögey Ana filmində İsmailın atası kimi tanıyır. Digər iki əmisi Şəmsəddin və Nuraddin bəstəkar olub. Vəfa ilə uşaq olanda onun valideynləri ayrılır. O, anası ilə birgə yaşamağa başlayır. Vəfanın uşaqlıq illəri yeniyetməli illəri teatrla bağlı olub. Hələ uşaqlıq illərindən anası ilə birgə teatr tamaşasındakı uşaq rollarına çıxış edib. 9 yaş olanda Shakespeare'in Qış Nağlı pyesində kralın oğlu Mamil obrazını ifadə edir. Anası ilə tərəf müqabili olur. Vəfa Fətullayeva orta məktəbi bitirəndən sonra Zaur Nağıyev adlı bir idmançı ilə tanış olur. Onlar böyük məhəbbətlə bir-birini sevirlər. Az müddət görüşəndən sonra ailə qururlar. Amma bu evliliyi çox kədərli, ayrılıqla başa çatır. Deyilənə görə gənclərin ayrılmasının bahisikarı Hökümə Qurbanova olur. O, qızını aktrisa və özünün davamçısı kimi görmək istədiyindən, onun ailə qurub səhnədən uzaqlaşmasına heç zaman razı olmur. Həyat yoldaşını aktrisa kimi görmək istəməyən Zaur Vəfadan ayrılmalı olur. Məhz ərindən boşanandan sonra Vəfa teatr institutuna girir. Sorular bu faktın həqiqiliyini Zaur öz müsahibələrinin birində təsdiq edir. O bildirir ki, onların ayrılmasına səbəb məhz Hökümə xanımın qızını aktrisa görmək istəməsi olub. Mən teatra qarşı deyildim, çünki anam əməkdar artist Tutu xanım Həmidova rəqqasə idi. Ona görə də səhnə adamlarının iş rejimi məni qane etmirdi. Bu səbəbdən də Vəfanın teatrda işləməsinə narazılıq edirdim. Anası da deyirdi ki, mənim davamçım mənim qızım olmalıdır. Mən onunla tanış olandan bir neçə ay sonra bildim ki, o Hökümə Qurbanovanın qızıdır. Bunu mənə bildirmirdi. Bu hərəkəti məni ona daha da bağladı. Biz evləndik, yaxşı da ailəmiz oldu. Amma teatr bizə qalib gəldi. Toyumuzdan bir neçə ay əvvəl anası yenə başladı ki, Vəfa aktris olmalıdır, teatra gedməlidir. Mən acıq edib onlardan getdim. Bir gün anam zəng vurdu ki, bizə gəl, qonağımız var. Gəldim, gördüm ki, Vəfa bacısı Nailə ilə bizə gəlib. Vəfanın boynunda qara kəlağayı vardı. Bacısı dedi ki, Zaur, teatr söhbəti daha olmayacaq. Durun buradan gedin, ZAQS idarəsinə ailə qurduq. Bir gün mən Pribaltika idman yarışına getdim. Onda Vəfa 4 aylıq hamilə idi. Oradan qaydanda çoxlu uşaq paltarları da almışdım. Gələndə Vəfa məni qarşılamadı. Gördüm, oturub ağlayır. Dedim, nə olub? Ağır nəsə qaldırmışsan, uşağa nəsə olub? Dedi, hə. Ancaq mən sonralar anamın vasitəsilə öyrəndim ki, o dəmir yol xəstəxanasında uşağımızı tələf etdirib. Bundan sonra bizim birgə yaşamağımız mümkünsüz oldu və biz ayrıldıq. Facebook sosial şəbəkəsində aktrisanın yaxınları tərəfindən yaradılan səhifədə Vəfanın adından yazılan gündəlikdə isə belə qeyd olunur. Zaur mənim aktris olmağımı istəmirdi. Deyirdi, sənətdə olan qadınların sonu tənhalıqla keçir. Bir gün yenə belə söhbətlərin birində Zaur acıq edib getdi. Mən isə özümə yer tapa bilmirdim. Özümü balkondan atmaq istədim. Bacım güclə saxladı məni. Nailə məni apardı Zaur gilə. Biz danışdıq, hətta mən qara kəlağayı götürmüşdüm ki, istəsəm mən başımı da bağlayaram. Nəhayət 1968-ci ildə bizim toyumuz oldu. Çox xoşbəxt idi. İlk dəfə hamilə olduğumu Zaura deyəndə o necə sevinirdi ilahi. Latviyaya gedmişdi, qaydanda bir çamadan dolu uşaq paltarda gətirmişdi. Ancaq bu xoşbəxtlik uzun sürmədi. Heç uşağımız olmadan ayrıldıq. Zaur biləndə ki, Dəmir yol xəstəxanasının həkimi Gülçöhrə xanım onu ata olmaqdan məhrub edib, mənə dediyi Vəfa, nə olmuşdu ki, ağır vedrə qaldırmışdın sözü həyatın boyu yadından çıxmadı. Vəfa əvvəlcə Teatr İnstitutunun rejissorluq fakültəsinə daxil olur. Rus Dram Teatrının baş rejissoru Məhərrəm Haşimovun kursuna düşür. Vəfanın bir müddət öz xarici görkəmini nəzarətsiz buraxaraq kökəlməsi Məhərrəm Haşimovun diqqətindən yayınmır. Dərslərin birində, qız, sən yaman kökəlirsən, bunun axırı hara gedəcək, deyir. Yarı zarafat, yarı ciddi deyilmiş bu sözlər Vəfanın xətrinə dəyir. O hadisədən sonra bir də həmin sinifə girmir. Acıq eləyərək fakültəsini dəyişib keçir teatrşünaslığa. Hələ üstəlik arıqlayır da. Aktrisalıq fəaliyyəti isə elə institutda oxuyandan başlayır. Akademik Dram Teatrında məhv olmuş gündəliklər tamaşasında Fəridə roluna dəvət alır. Deyilənə görə Vəfanın aktris olması yalnız Hökümə Qurbanovanın arzusu istəyi idi və məhz anasının ciddi təhriki tələbi ilə Vəfa aktris olmağa qərar verib. Amma Vəfa Fətullayevanın
əmisi oğlu rejissor Hafiz Fətullayev bu fikirlə razılaşmır. Deyir ki, Hökümə Qurbanova qızının aktris olmasının tərəfdarı olmayıb, yoxsa Vəfa ilə əvvəldən aktyorluq fakültəsinə girərdi. Amma qızının bu istəyini də xüsusi bir etirazla qarşılamadı. Hökümə xanım heç bir rejissora deməmişdi ki, Vəfaya rol versin. Rejissorlar özləri onu bəyənib rol veriblər. Hətta Əli Heydər Ələkbərov mahnı Dağlarda qaldı tamaşasında Gülgəz rolunu Vəfaya verəndə şübhələnirdi ki, o bu rolu oynaya bilər ya yox. Vəfa da elə gözəl oynadı ki, sonradan çoxları tamaşadan mükafat aldı, amma nədənsə Vəfaya vermədilər. Bəlkə hələ gənc olduğuna görə idi, bilmirəm. Halbuki o almalı idi. Ancaq bir neçə il sonra İblis tamaşasındakı Rəna roluna görə Vəfa dövlət mükafatına layiq görüldü. Ümumiyyətlə Vəfa sözə qulaq asan qız idi. Çox mülayim xasiyyəti vardı. Onunla 5 dəqiqə oturub söhbət edəndən sonra bütün əhvalını dəyişirdi. Elə şaqqana çəkib gülürdü ki, Allah onu əsl ev xanımı kimi yaratmışdı. Hansı bir evin xanımı olsaydı, xoşbəxt olardım. Vəfa Fətullayevanın ikinci böyük məhəbbəti isə öz həmkarı Fuad Poladov olur. Onlar ilk dəfə məhv olmuş gündəliklər tamaşasında tərəf müqabili kimi eyni səhnəni paylaşırlar. Bir-birlərini böyük məhəbbətlə sevən cütlü ailə qurmurlar. Onların münasibətlərinin ciddiləşməsində olan maniyələr bugünə qədər sirr olaraq qalır. Amma deyilənlərə görə bu dəfə də Vəfanı Poladovdan ayıran Hökümə Qurbanova olub. Hafiz Fətullayev bu məsələ haqqında deyir. Başa düşürdülər ki, nə qədər Hökümə Qurbanova var, onlar ailə qura bilməyəcəklər və salam. Hökümə Qurbanova o aktyoru çox istəyirdi. O aktyor özü də Hökümə xanımın yaradıcılığına yüksək qiymət verib. Amma bir insan kimi münasibətlər ola bilsin, başqa cür olub. 80-ci illərin ortalarında Vəfa Fətullayeva gözlənilmədən sağalmaz bir xəstəliyə, qan xərçənginə düçar olur. Deyilənlərə görə onun bu xəstəliyə tutulmasına səbəb keçirdiyi bərk qorxu və stres olub. Anası Hökümə Qurbanova hökümdə olmalı yanaşı həm də çox qızılpərəst idi. Hansı ölkəyə gedirdisə, evdəki bütün qızıllarını sandıqçasına yığıb özü ilə aparırdı. Moskvaya növbəti səfərlərinin birində də belə edir, amma bu səfər sarsıcı bir hadisə ilə yadda qalır. Hökümə Qurbanova Vəfa ilə Unvermağda gəzərkən qızıl dolu kisəni orada unudurlar. Bu hadisədən çox təsirlənirlər. Bəlkə də elə bu hadisə Vəfanın xəstəliyinin başlanğıcı olur. Çox keçmir ki, xəstəliyi özünü göstərməyə başlayır. Səhhəti zəifləyir. 1987-ci ilin may ayında Vəfa və anası eyni xəstəxanada, amma ayrı-ayrı palatalarda yatırlar. Hökümə xanım da həmin ərəfədə xərçəng xəstəliyinə müalicə alırmış. Vəfa mayın 21-də dünyasını dəyişir. Qızının vaxtsız ölümündən sarsılan Hökümə Qurbanovanın səsi bütün xəstəxananı lərzəyə gətirir. Vəfanın atası Nüsrət Fətullayev yeganə övladının itkisinə dözməyib 2 aydan sonra rəhmətə gedir. Cəmi 1 il sonra 1988-ci ildə isə anası Hökümə Qurbanova dünyasını dəyişir. Həmin günləri Fuad Poladov müsahibələrində belə xatırlayır. Xəstəlik Vəfanı yandırmışdı. Onu son dəfə görəndə dəhşət məni bürümüşdü. Ramiz Məlik isə müsahibələrinin birində deyir, teatr deydim, birdən xəbər çatdı ki, Vəfa dünyasını dəyişib, mən inanmadım, maşına mindim, tez leçkomissiyaya getdim. 302-ci palatanın yerləşdiyi 2-ci mərtəbəyə qalxdım. İçəri girəndə bacısı Nailə xanımı gördüm, ağlayırdı. Məni qucaqladı, hönkürdüm. Dedi ki, artıq Vəfa yoxdur. Palataya getmək istəyəndə qabağımı kəsdi. Xahiş edirəm, ora getmə dedi. Dedim, yox, mütləq ora gedəcəm. Mütləq Vəfanı görməliyəm. Vəfa 302-ci palatada yatanda xəbər göndərmişdi ki, yanıma heç kim gəlməsin. Mən bu sözünə əməl etmədim, çünki onu görmək istəyirdim. Nailəyə yalvardım, icazə verdi, içəri girdim, mələfəni qaldırdım. Doğrudan da Vəfa yox idi, tamam yox idi. Teatrşünas İlham Rəhimov yazılarında qeyd edir ki, Vəfa dünyasını dəyişəndən sonra onu dəfn etmək üçün yer tapmaq az qala müşkülə çevrilib. Xəbəri alan kimi teatra gəlib 2-ci mərtəbəyə Həsən Turabovun otağına qalxdım. Yaşar Nuriyev və Lütfi Məmmədbayev də Həsənin otağında yerləşmişdilər. Məlum oldu ki, qəbir yeri məsələsi müşkülə düşüb. Həsənin rəngi qapqara qaralmışdı. Siqareti dodaqlarına yaxınlaşdıranda barmaqları titriyirdi. Siqareti bir neçə dəfə dərindən sümürüb mənə baxdı. İlham, təsəvvür edirsən, nə rəzalətdir. Zavallının taleyinə bax. Cavan yaşında rəhmətə gedib, bir qarış torpaq tapılmır ki, cənazəsini tapşıraq. Nəhayət xəbər çıxdı ki, Vəfanın anası həmin vaxtlar xəstə yatan Hökümə Qurbanovanın bacısı Qəmər xanımın qəbrinin yanındakı yerə baksevetdən icazə veriblər. Qəmər xanımın qəbrinin sağ yanındakı boş yerdə sərv ağacı vardı. Sonra Bakı Sovetindən iki nəfər gəldi, yanlarında da üç fəhlə.
ağacı səliqə ilə oradan çıxardılar. Yarım kisədə torpağından götürüb bir kənara qoydular. Mərmər tavaları ehmalca söküb barının dibinə yığdılar. Söz verdilər ki, sabah tezdən gəlib qəbri qazacaqlar.